Bu Termina filminde Razım Ozak doğrudan güzel bir sanatçı vardı. Hatta herhalde Azerbaycan'da onun için rejisör oldu. Günlerin bir filmi bir maraklıysa bilmem maraklıdır demek. Tabii ki maraqlıdır, buyurun. Ha. Günlerin bir filmi mənə zəng elədi ki, o yok. Evvel zavur aktarırdı çəkməyə. Mənə dedi ki, bu oğlanı o sorudan çəkilən adı nədir onun? Fəxrəddin. Mamadov. Fəxrəddin çəkmək istəyirəm. Mən dedim, a kişi, sən nə danışırsın? O təmini ondan uzundur. O dedi ki, sən narahat olma, biz onu bilirik. Heç nə, ayağının altına bir kəpiş qoyacaq, düzələcək. Mən dedim, valla bax, özün bilərsən, amma mən belə fikirləşirəm, var ki, o artist kimi yaxşı artistdir. Amma mən fikirləşirəm, sözü belə də, bunu nəzərə almaq lazımdır. Nəyəsə bu getdi, axtarmağa zavuram. Getdi nəyəsə bir dənə Leningraddan, o vaxtı Leningrad, indi ki Peterburq. Bir dənə Suriyalı tapdı. Suriyalı. Geldi gösterdi şaşırıp ben dedim ha, bu yarı. Bu yüzden de yarı. Neyse bunu çaydı, çaydı, çaydı. Sonra günlerin bir günü bana dedi ki, ben çok büyük belaya düşmüşem. Kaçırın ben klasik. Ne oldu ben ne baş veririm. Diyor gerek görüşeyiz. Miral da buradaydı. O kızın adı. O rahmet etti. Meral, Yani, ben. Miral buradaydı. O Zagumban Grağı'nda o komsomolçuların bir istirahat yeri vardı. Kaç lira mümkünse buraya gel. Yaşı durdum, oturdum maçına gittim. Geldim de dedi ki Miral hele yoktu. Benle de var. Dedi ki bu özü biraz Rus dilliydi. O Miral'la birbirini yaş başa düşebilmediler. O hatta buna bu peri çıktı tutmuş gözüne. Tercümesi. Neyse dedi ki bu Suriyalı'nı kovmak istedim. Dedim ben niye kovmak istedim? Ne vaxtdan çeksin? Dedi yok bunlar arasında bu Miral'ın Suriyalı. Elə bir hakki mühabbet yaranır. Bu mani olur mənə çəkməyə. Demir ki, nə mənə də bu var? Dərsdən, dərsdən. Məsələ deyir ondadır ki, bu Miral buna razılıq vermir və deyir ki, əgər belə bir şey olsa mən çıxıb gedəcəm. Məndən nə istəyirsən? Dedim, Miralı da dilə tutmalısın. Dedim, yaxşı çağıracaqsın. Gəldi, nəsə, mən dedi, Miralı yavaşa çağıram. Miral da özündən çıxdı. Dedi ki, mən elə olmaz. Bu mənim bu səhnələr çəkir. Bu mənə 10 dəfə, 15 dəfə öpüş səhnəsini təkrar, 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 təkrar. Mən də istəmirəm. Nəzər, bir dər. Mən də güldüm, mən də ümumiyyətlə xoşum gəlirəm. Böyle zarafat sözlər deyirəm. Mən deyim ki, gəl belə danışaq. Mən bu Rasim Məlumdan xahiş edəcəyim. Bu dəfə cəmi 2 dəfə öpüşəsən. Bundan da o hissəni çəkib qutaracaq. Nəyəsə onunla danışdıq bir dəfə, razılıq verdi. Ondan sonra bu Fəxrəddini gözlədi. Bu kilon yarısını sən çıxıb qalmışdı. Təzdən Fəxrəddini götürdü. Ya bu da o təminədən olan xatirələrdən. Ama rejissörler deyirlər ki, o vaxt Meral Konrad'ın oynamasını mən siz istəmişsiniz. Mən bir müsahibəni oxumuşdum bir Yok, dəfə. yok. Ötkəm İskəndərovun bir müsahibəsi var idi. Demişdi ki, məhz Rəsul Quliyev istəyib ki, Meral Yok, Konrad Təmin'in yalan. rolunu oynasın. Düzdür? Çok yalan. O bir Rasim Ozak o. Onun sözsüz o Türkiye'de kino çekenlerin arasında dostları vardı vesaire vesaire. Rasim Ozak o gitti Türkiye'ye. Türkiye'den gelende dedi ki ben Miral'ı tapmışım. Dedim ki, dedi ki şekilini getirmişim sana bak. Getirdi şekilini gösterdi bana. Şekil, ben dedim valla. Ben diye demezdim bu temiz teminadı. Ama sen rejissorsan da sen bilersin. O bak bu böyle oldu. O Miral'ın da benim o sohbetim bak bu dediğim vakti oldu. O vakte kadar ben Miral'ı görmemiştim. Yok Öyle görmüşüm. Yok. Yardımdan çıktı.
Mən gedirdim İstanbul'a işle alakadar. Rab dedi ki, bu Rasim Məlim. Rasim Məlim dedi ki, orada belki bundan gedersen o mağazinlerden bu təmin için bir 3-4 tane paltar alasınız. Diyor, mənim gözümüzdür, ver adres, telefonu. Neyse, sen gelirdin, Miraldan getirdik. Miral da apardı o print paltarlar olan yere de, yani bağlı paltarlar. Oradan 3 tanesini seçti. O üçünün ben pulumu verdim. So, dayından da kurtardık. Yani bir daha onu da görmüşüm, bir daha da o Suriyalı. Niye ödediniz ki? Resul Bey, siz niye ödediniz ki? Yani aslında siz ödemeli değildiniz. Çünkü onu ben ödüyordum daha. Ay, kilonun maliyesi size aidi, tahmine zarur. Ben abbas, kim bu abi? Ben onu... Ben bilmiyordum bunu. Ben bilmiyordum bunu. Niye, niye böyle bir ihtiyaç... Çünkü onu ben ödemeseydim, şunu bugün de yok oldum. Çünkü onu bütün finansımı ben eriyordum daha. Ne kadar ödemsiz sir değilse, yadınızda da mı o rakam o vakti? Yok, ben yadımda değil. O Miral'ın o paltarları, dedim size de o brand paltarlardı. Onun paltarları 3000 dolar tuttu. 3 tane Yaxşı, bu əsər sizə niyə bu qədər doğma və yaxud da bu qədər maraqlı gəlirdi ki, onun səhnələşdirilməsində, film kimi ərsiyə gəlməsində bu qədər maliyyə sərf etsindi, məbləği bilməsəz belə? Zavur, o anarın yazdığı iki əsərin birləşdirəndə, birinci onun əsəri çıxdı, anarın. Ağliman onun əvvəlidir. Ondan sonra da bu təminə, ikinci hissəsi. Bu çok, bilmem siz onu, mənzirli mənlə çətin başa düşersiniz. Ben okumuşam da əsəri, izləmişəm də filmi. Ama o sözün əsl mənasında çok belə güzel bir hadisəni yok. Tarixi bu anar almışdı qələmə. Çok ehtimal ki, orada anarın özünün də ona bənzər bir hadisə baş verir, o mənə belə gəlir. Çünki o cür səmimi yazmaq çətin məsələdir. Amma çox sizin dediyiniz qədər də dərin bir hekayə deyil axı. Bir gənc oğlan boşanmış bir qadınla eşq yaşayır, sonra ailəsinin istədiyi bir qızla evlənir. Yəni burada belə fəlsəfə nə var ki? Mən sizə onun dərinliyini izah elədim. Təəssüf ki, Rasim müəllim imkan vermədi. Bütün bu əsər yazılır. Bunun bütün fəlsəfəsi axırdadır. Fəlsəfəsi, yəni həyatda bir dəfə güclü səhv bıraxan adam 5 mərtəbəli evin 6-cı mərtəbəsində qurtarır həyatını. Onun bütün fəlsəfəsi oldu. Bu həyatda gərək səhvə yol verməsin. Düz deyə o nağıldır. Mən öz həyatımdan bilirəm ki, mən möhbətdə 100 dənə səhvə yol vermişəm. Amma bu, amma mənası oldu.